hazırda bizi izleyen valideynler, eğer evladınızda autizmle bağlı bir problem varsa, nedir autizmle bağlı olan problemler? Ola bilər ki, bugün evinizdə 8 aylık, 9 aylık, lap 1 yaşında olan bir övladınız var. Heç sizin xəbəriniz yoxdur ki, çünki o uşaq sizinlə danışmır, təmasda deyil. Heç sizin xəbəriniz yoxdur ki, o uşaqda autizmin əlamətləri var, yoxsa yox. Bir-bir sadalayaq, Yelena xanım. Mən istəyirəm valideynlərimiz mariflənsinlər. Əgər uşağın ilk olaraq sizinlə göz təması yoxdursa, uşaq sizin gözünüzə baxmır. Baxın, uşaq 6 aylıqdır, 7 aylıqdır, 8 aylıqdır. Uşağı siz istəyirsiniz ki, uşaq sizin gözünüzə baxsın. Siz onun gözünə baxırsınız, amma o sizin gözünüzə baxmırsa, bu birinci problemdir. Bu artıq birinci siqnaldır, əziz valideynlər. Əgər uşaq həddindən artıq sakitdirsə, bəzi valideynlər deyir ki, hətta bir-birinə bəxtəvərçilik verirlər, Taril mənim, deyirlər, filan kəsin evində bir uşaq var, bəxtəvərlər necə gözəl uşaqdır. Uşağın səsi çıxmır. Uşağın səsi çıxmırsa, bu daha böyük bir problemdir, əziz valideynlər. Bunun üçün siz sevinməyin ki, uşağın səsi çıxmır. Uşaq ağlamalıdır. Bəli, uşaq ağlamalıdır. Amma ağlamağın da qədəri var. Və uşaq dayanmadan ağlayırsa, baxın, dayanmadan ağlayır. Gecə tamamilə yuxusu pozulur və gecə evdəkilərin heç birini yatmağa imkan vermir. Deməyin ki, uşaq biraz şıltaq uşaqdır, biraz nə bilim nadinçdir, biraz ərköyün böyütmüşük. Xeyr, bütün bunlar autizmdən irəli gələn əlamətlər ola bilər. Demirəm 100%-də autizmdir. O zamanlar Azərbaycanda çoxdur. Amma əlamətlər ola bilər. Bunun üçün mütləq şəkildə övladlarınızı müayinəyə aparın və vaxt itirmədən aparın. Və bir mərkəzin adını sizə söyləmək istəyirəm, Uşaq İnkişaf Mərkəzi. Bu mərkəz İzraildə yerləşən Berdavid Mərkəzinin Bakıda açılan filialıdır. Bugünə qədər İzrailə bizim valideynlər gedirdi və bir dünya pullar xərcləyirdilər. Çünki Tariel müəllim, İzrail bahalı dövlətdir, bahalı şəhərdir. Orada gedib 2 ay, 3 ay yaşamaq, oteldə yaşamaq, hansısa bir evdə, deyək ki, ev tutub yaşamaq. Yəni, iki valideyn orası yetməyi böyük pullara başa gəlir. Amma bugün sevindiricidir ki, bu mərkəzin Bakıda filialı açılıb. Artıq biz o məsrəfdən xilas olduq və təsəvvünüzə gətirin ki, bu insanların Azərbaycana o qədər böyük sevgisi var ki, dünyanın heç bir ölkəsində deyil, bugün filial Azərbaycanda açıblar. Bax, buna görə də David bəyə, Yusifə xanıma təşəkkürümü bildirirəm. Davam eləyək, bizim bir sujetimiz var, valideynlərin dilindən eşitmək istəyirik. Baxa bilərikmi, hörmətli redaktorımız? Gəlin, baxaq, izləyək. Adım Nigardır, Fəridin anasıyam və hazırda Fəridin 7 yaşı var. Bir David mərkəzində artıq 3-cü kursumuza başlamışıq. Müalicəmizin 3-cü kursuna başlamışıq. İnkişaf gedir. Bəli, ilk dəfə biz müraciət eləyəndə bu il yarım bundan öncə idi. Fəridin 5 yaş yarımı var idi. O vaxtı biz 1-ci İzrailə uçmuşduq. Ora gedəndə Fərid çox agresiv, impulsiv, əsəbi. Yatmırdı heç. 2 addım artıq yol getmirdi. Yəni, daimi isterikalar. Yemək yeməyində çox seçimli idi, yəni çox əsəbi idi, uşaqlardan ünsiyyətə girmirdi, çətin uşaq idi. Və gedən artıq 2-ci həftəsindən yatmağa başladı. Yəni o gündən artıq il yarımdır ki, yuxusu tam olaraq normallaşıb. Sonra yemək məsələsində artıq seçimi daha azdır, artıq daha çox deyək ki, yeməklərin ən azından dadına baxmağa razılaşır və daha çox yeməyə başlayıb. Uşaqlarla daha çox ünsiyyətə girməyə başlayıbdı. Çox, yəni dəyişikliyi çoxdur. Baxışında göz kontaktı çox zəif idi Fəriddə demək olar ki, yox idi. Bu birinci kursdan sonra artıq yarandı. İkinci kursdan sonra isə artıq demək olar ki, tam yerinə oturdu. Nitqi ilə də bağlı dəyişikliklər var. Biz ora gedəndə ümumiyyətlə Fərid heç nə deməyib, heç bir səs belə çıxartmırdı. İndi amma ən azından bir imitasiyalar var. Çalışır nə isə desin, daha çox şey başa salmağa başlayıbdı. Bu əl jesti yaranmağa başlayıbdı, yəni bunların heç biri yox idi. Əl jesti daha çox ikinci kursdan sonra yaranmağa başladı. Və oyun oynamaqları, yəni əvvəl hər şey bir yönə idi, yəni əlinə nə keçərsə oyuncaq olsun, olmasın, hər bir şey yuxarı atılırdı. Yəni oyuncağın oyuncaq kimi oynanılmırdı deyək, amma indi hal-hazırda məsələn topla oynamağı var, voleybol oynamağı var, basketbol oynamağı var, uşaqlarla ünsiyyətə girməyi var. Yəni artıq demək olar ki, bu davranışlarında da dəyişiklikləri çoxdur. Nigar xanım, bir daha xoş gəlmisiniz. Sizin adınıza, ailəniz adına sevinirəm. Sevincinizə şərik oluram. Çox sağ olun.
Necə özünü hiss edir indi Fərid? Fərid indi qat-qat yaxşıdır. Yəni biz hələ mərkəzlə tanış olmamışdan qabaq və indiki vaxtı müqayisə eləsək, yəni çox dəyişilib Fərid. Mən ilk olaraq ora gedəndə Fərid 5 yaş yarım idi biz İsrailə uçanda, birinci dəfə mərkəz haqqında öyrənəndə. O vaxtı Fərid çox əsəbi idi, yemirdi, yatmırdı nə gecə, nə gün ortaya, yəni gecə yatdı, 3-4 dəfə dururdu, qışqırırdı, özünü vururdu, yəni heç bir sakitləşdirmək olmadı. Uşaq özünü vururdu? Özünü vururdu, mənə də əl atırdı, yəni belə. Necə vururdu? Mən istəyirəm valideynlər bunu eşitsinlər. Məsələn, bəzi valideynin var uşağı evdə, sizin uşağın yəni halında, əhvalında, amma əhəmiyyətsiz yanaşırlar. Yəni uşaq özünü vurursa bu normal deyil. Danışın onları, zəhmət olmasa. Məsələn, bu biraz yəni fərqlənir. Biri var uşaq biraz kapriz eləyər, nə isə özünü vurar ki, aha, onun istədiyi keçə. Biri var ki, yəni tam olaraq göz itib, baxış itib, aha, ya bir yerə yönlənir və bir yumruq kimi demək olar ki, öz alnına vurur özünü. Uşaq. Bəli. Bizdən o vaxtı bir balaca qorxdum, getdik baş MRT-sini filan elədik. Yəni, heç bir şey tapılmadı MRT-də başında. Ki, yəni təmiz, hər şey normaldır. Amma yəni nevroloji olaraq problem yəni göz qabağındadır. Uşaq həm Fərdin danışma. Nitqi də yoxdur. Yox. Yox, nitqində indi az-az nəsə yaranmağa başlayıb. Nitqində bəli, indi bəli, hərflər deməyə çalışır, yəni ən azından ağızdan imitasiya etməyə çalışır, yəni bunların heç biri yox idi bizdə. Biz sonra, siz bu mərkəzlər artıq müalicəyə başlayandan sonra bunlar başlayıb yaranmağa? Bəli, biz müalicəyə ora gedəndə, Yerusalimə gedəndə artıq ikinci həftədən Fərid başladı yatmağa. Yəni orada da müalicə dərmansızdır, heç bir yanı. Kimya heç nə verilmir uşağa. Kimyəvi heç bir dərmandan istifadə etmirlər. Öz üsulları ilə müalicə eləyirlər. İkinci həftədən başladı yatmağa. Elə o gündən il yarımdır ki, Fərid axşamını yatır. Artıq qışqırmır, durmur, yəni çox rahat olubdur. Ümumiyyətlə, yəni əsəbi sakitləşib, rahatlanıbdır. Başa düşməyi var. Biz burada da Azərbaycanda da kursumuzu keçdik. Buradakı kursdan da sonra artıq bu anlayış başa düşməyi, yəni əvvəl məsələn Fəridlə danışırdım, mütləq barmaqla göstərməli idi, məsələn filan, məsələn stəkanı stoldan ver mənə, məsələn bu stəkandır, bu stoldur, bu sənin əlindir, bir-bir barmaq onu göstərməli idin. Hə. İndi amma məsələn mən oturub bir yerdən Fəridə desəm o sözü, o gedib o stəkanı gətirib mənə verəcək. Yəni o artıq söz başa düşməyə başladı. Yəni eşitməsi var, amma o sözləri seçməyə yox idi. Yəni Yusifə xanım müalicəsindən sonra o qavrayış artıq yaranıb. Bəli, o vaxta qədər yox idi belə bir şey, bəli. Ondan sonraki əsəbləri ki, sakitləşdi, yemək problemi yavaş-yavaş başladı aradan qalxmağa sonra. Nə idi, yemək problemi nə idi? Kapriz edirdi, yemək çox belə seçimli idi yeməyində. Yəni, bir-iki produkt var ki, yalnız onu yiyəcək. Yəni, başqa heç cür. Yəni, bir dənə dadına baxsın belə, onu dadına baxmırdı yeməyin. Ki, yəni, bir var, dadına baxar, bəyənməyər uşaq. Nə qədər. Amma indi yox, indi bəyənməsə də ən azından bir dadına baxır. Hə, bunu bəyənmədim, yemədim, bunu bəyəndim, yedim, məsələn. Ona görə o, indi bu seçimlik azalıbdır. Yuxusu düzəlibdir, artıq əsəbi deyil, rahatdır. Artıq, yəni, belə, necə deyim sizə, oyuncaqlarla yəni, düzgün oynamaq. Tanıyır ki, artıq oyuncaqları. Ki, məsəl üçün, topla necə oynamaq top, lazımdır. Bəli. Əvvəl, məsələn, belə atıb tutmaq idi təkcə. Amma indi, məsələn, mən desəm ki, gəl voleybol oynayaq, məndən başlayacaq voleybol oynamaq. Ay, Karzinkaya, basketbolda Karzinkaya ataq, səbətə ataq, başlayacaq atacaq. Ora atmağa. Bəli, amma əvvəl, yəni, topu versəydi mənə elə belə ya baxacaqdı, ya da belə atıb tutub öz əlində oynayacaqdı. Yəni, mənim heç bir sözümü, mən onu göstərsəydim də belə başa düşməyəcəkdi. Aha, yəni reaksiyası yox idi. Bəli, zəif idi, çox zəif idi. Ümumiyyətlə, göz kontaktı da zəif idi biz ora gedəndə. Birinci müalicədən sonra bizdə həm bu yuxu normallaşdı, həm də ki, göz kontaktı yarandı. Fəriddə bizdə belə idi, 2 yaşına kimi inkişaf gedirdi, göz kontaktı da var idi, sözlər də deyirdi, cümlələr də qururdu. Biraz 2 yaşına görə danışığı biraz az idi mənə görə. O vaxtı da yəni həkimə müraciət eləyəndə mənə deyildi ki, yəni uşaq problemsiz uşaqdır, heç bir şey yoxdur. Yəni danışacaq, uşaqlar fərqli inkişaf eləyir. Doğrudan da belə baxanda, yəni Fəridin bir problemi var idi, biraz az danışmaq. Yəni o vaxtı yəni bir müalicə alınmadıq. Amma üstündən bir neçə ay keçdi, mən artıq fikir verdim ki, Fərid artıq dediklərini də demir. Yəni nəinki yeni söz demir, dediklərini də demir, göz kontaktı itməyə başlayır. Yəni yuxu pozulur, yemək problemi, onda artıq yavaş-yavaş başladıq müalicə eləməyə. Bəli, yavaş-yavaş müalicə eləməyə. Bəzi müalicələr təsir göstərmirdi, bəziləri ümumiyyətlə gerilədirdi. Ondan sonra da artıq belə danışdıq, qərar verdik ki, xarici ağlımıza da birinci İsrail gəldi. Axtardıq bu mərkəzi tapıb ora getdik.
Müzik